Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan ordusunun keçirdiyi qisas əməliyyatından sonra Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində, o cümlədən dövlət sərhəddində nisbi sakitlikdir. Bu barədə Müdafiə Nazirliyinin məlumatında bildirilir. Qeyd olunur ki, əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Xatırladaq ki, Azərbaycan ordusu bölmələrinin keçirdiyi qisas cavab əməliyyatı nəticəsində 40 qız yüksəldiyi, həmçinin Kiçik Qafqaz dağ silsiləsinin, Qarabağ silsiləsi boyu Sarıbaba və bir sıra digər əhəmiyyətli hakim yüksəklikləri nəzarətə götürüb. Yol hərəkəti üzrə ekspert Ərşad Hüseynov Sarıbaba dağı ilə bağlı Facebookda paylaşım edib. O bildirib ki, fotonu bu ilin yanvarında dağın şimal-qərbindən, doğulduğu Mayıs kəndindən təxminən 20 kilometr məsafədən çəkib. Sarıbabanın görünən tərəfi Laçındır, arxası isə Şuşa rayonunun ərazisidir. Dünənki əməliyyatda dağın arxası da təmizlənib. Ordumuza eşq olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin deyə o vurğulayıb. Xırdalanda baş verən partlayışda xəsarət alanların son vəziyyəti açıqlanıb. Təbibdən bildirilib ki, Abşeron rayonu qurumun tabeliyindəki tibb müəssisələrinə yerləşdirilən bir nəfər ambulator müalicə üçün evə buraxılıb. İki nəfərin baş, boyun, hər iki yuxarı və aşağı ətraflarının ikinci və üçüncü dərəcəli termiki yanıq xəsarətləri ilə Nərmanov tibb mərkəzində müalicəsi davam etdirilir. Hazırda vəziyyətləri stabil olaraq qiymətləndirilir deyə təbibdən bildirilib. Qeyd edək ki, avqustun 3-ü axşam saatlarında Abşeron rayonu Xırdalan şəhərində Qalubiyyə küçəsi ində yerləşən 5 mərtəbəli binanın 3-cü mərtəbəsində ilkin ehtimala görə qaz sızmasından baş vermiş partlayışla bağlı Fövqəladə Hallar Nazirliyinin Əməliyyat İstintaq İdarəsində araşdırma davam edir. Hazırda rayon rəhbərliyi tərəfindən bütün zərər çəkən ailələrin müvəqqəti kirayə evlə təmin olunması sahəsində işlər görülür. Partlayış nəticəsində zərər çəkən sakinlərin qeydiyyat aparılır və onların hamısı müvəqqəti olaraq kirayə evlə təmin olunacaqlar. Kirayə mənzillərdə yerləşdiriləcək ailələrin ödənişləri Abşeron rayon icra hakimiyyəti tərəfindən ödəniləcək. Binaya və ərazidəki avtomobillərə dəyən zərər aidiyyatı qurumlar tərəfindən araşdırılır. Faktla bağlı Abşeron rayon prokurorluğunda cinayət işi başlanılıb. İlkin məlumata əsasən 20-yə yaxın mənzilə ziyan dəyib. Qaz, elektrik enerjisi binada tam olaraq kəsilib. Partlayışdan 6 blokdan ibarət olan binanın 2 blokuna zərər dəyib. Daxili İşlər Nazirliyi sosial şəbəkə səhifələrində həkim Esmira Qurbanovanın 5 naməlum qadın tərəfindən övladının, anasının və anasının rəfiqəsinin döyülməsi iddialarına münasibət bildirib. Nazirliyin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev qeyd edir ki, hadisə avqustun 1-i Dəniz kənarı Milli Park ərazisində baş verib. Belə ki, vətəndaş Esmira Qurbanovanın anası Babayeva və anasının rəfiqəsi Nəsirovanın tanımadıqları 3 qadınla aralarında münaqişə yaşanıb. Bununla bağlı müvafiq polis orqanlarında araşdırma başlanılıb. Tərəflərin xəsarətlərinin müəyyən edilməsi üçün ekspertiza təyin olunub. Araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək deyə nazirlik rəsmisi vurğulayıb. Azərbaycan ordusu Qarabağda separatçı terrorçulara qarşı qisas əməliyyatı keçirdikdən sonra Ermənistanın Tavuş vilayətindəki əhali təşvişə düşüb. Belə ki, Tavuşun Berd rayonunda və sərhəddə yerləşən digər ərazilərdəki erməni əhali köçmək barədə düşünür. Əhali bütün ssenarilərə hazırlaşır. Dünən gecədən başlayaraq yanacaq doldurma məntəqələrində növbələr yaranıb deyə Raparak nəşri yazır. Erməni əhali Azərbaycan ordusunun Qazaxın 7 kəndinin azad edilməsi istiqamətində hərəkətə keçməsindən qorxurlar. Azərbaycan ordusunun ötən gün keçirdiyi qisas əməliyyatının təsirindən bugün oyanan Ermənistan baş naziri Nikol Paşinyan hökumət iclası keçirib. Baş verən hadisələrə münasibət bildirən Paşinyan yalan danışaraq Azərbaycanın Qarabağ bölgəsində Ermənistan hərbçisinin olmadığını və güya Azərbaycanın bunu deməklə blef etdiyini bildirib. Cəmi bir neçə gün öncə Ermənistan Baş Qərargah rəisinin müavini Saakyan, Azərbaycanın Qarabağ bölgəsində xidmət edən Ermənistan vətəndaşları olan çağırışçıların müqaviləli hərbçilərlə əvəzlənəcəyini rəsmən elan etmişdi. Bunun ardınca isə Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqaryan Azərbaycanın Qarabağ bölgəsində yerləşən Ermənistan hərbçilərinin güya 44 günlük müharibə zamanı erməni separatçı ünsürlərə yardım üçün gəldiyini bildirərək, onların avqustun sonuna qədər Azərbaycan ərazisindən
çıxarılacağını elan etmişdi. İki rəsmi açıqlamanın ardınca Qarabağdan Ermənistan hərbi birliklərinin çıxarılması barədə heç bir dəlil sübut olmadan Qarabağda Ermənistan hərbçisi yoxdur deyə Paşinyan bildirir. Rusiya Prezidenti Vladimir Putin bugün Rusiya Federasiyası Təhlükəsizlik Şurasının daimi üzvlərinin təcili iclasını çağırıb. Bu barədə Rusiya Dövlət Başçısının mətbuat katibi Dmitri Peskov məlumat verib. Ermənistan-Azərbaycan münaqişəsinin kəskinləşməsi ilə bağlı vəziyyət müzakirə olunub. Üçtərəfli sazişin bütün müddəalarının təcili həyata keçirilməsinin zəruriliyi vurğulanıb, deyə o qeyd edib. Rusiya Prezidenti Vladimir Putin siyasi ambisiyalarına təhlükə hiss edərsə, Ukraynaya qarşı taktiki nüvə silahından istifadə edə bilər. Bunu Ukraynanın keçmiş prezidenti Leonid Kuçma deyib. Mən bu təhlükəni istisna etmirəm. Fakt budur ki, nüvəsiz Ukrayna Rusiyaya adekvat cavab vermək iqtidarında deyil. Özü də cəzasızlıq hissi 10 ildən artıqdır ki, Putinin hərəkətlərinin əsas hərəkət verici qüvvəsi olub. Əgər cəbhədəki vəziyyət Rusiyanın mövcudluğu və təhlükəsizliyini deyil, sırf Putinin siyasi mövqeylərini və onun rejiminin sabitliyini təhdid edirsə, o zaman Kreml taktiki nüvə silahından istifadə edə bilər. Bunun qarşısını almaq olarmı? Ümid edirəm ki, hə. Putini burada dayandıra bilmərik, ancaq qərb müttəfiqlərimiz məncə edə bilərlər, deyə Kuçma bildirib. Rusiyanın danışıqlara hazır olması ilə bağlı bəyanatları əsasızdır, çünki Rusiya Ukraynanın cənubunda ehtiyatlarını artırır. Bu sözləri Ukrayna Prezidenti Vladimir Zelenski deyib. Onlar terrorçu dövlətin danışıqlara hazır olması tezisi ilə bağlı müxtəlif emisiyaları aktivləşdirirlər. Əgər Rusiya həqiqətən də müharibənin bitməsini istəsəydi, indi Ukraynanın cənubunda ehtiyatlarını artırmazdı və Ukrayna ərazisində qətlə yetirilmiş günahsız insanların kütləvi məzarlığını yaratmazdı. Ümumiyyətlə, Avropa dəyərlərinə malik olan qüdrətli dövlətlərin keçmiş rəhbərlərinin bu dəyərlərə qarşı müharibə aparan Rusiya üçün işləməsi sadəcə olaraq iyrəncdir, deyə dövlət başçısı bildirib. Qeyd edək ki, Almaniyanın keçmiş kansleri Gerhard Schröder, Rusiya prezidenti Vladimir Putin ilə görüşündən sonra Kremlin Ukrayna böhranının diplomatik yoluna nizamlanmasına hazır olduğunu açıqlamışdı. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 5-i Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecəyə doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-27, gündüz 32-37 dərəcə, Bakıda gecə 24-26, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 755 mm civə sütununa inəcək. Nisbi rütubət 60-65% olacaq. Abşeron çimərliklərində şimal-qərb küləyi əsəcək. Dəniz suyunun temperaturuna gəlincə isə şimal çimərliklərində 25-26, cənub çimərliklərində isə 26-27 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 33-38 dərəcə, dağlarda gecə 9-14, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.